Görürsünüz, ətdir. Erkək Rottweilerdir. Misal üçün, bu videonu çəkməkdə məqsəd, əgər bu cinsə qarşı az da olsa mənfi bir fikir varsa da, o mənfi fikirləri qırmaqdır. Baxın, misal üçün, əti yediyi yerdə mən əlimi onun içinə salasıyam. Düzgün yetişdirmədən söhbət gedir. Orada Idella da var, Nero da var. Hərəsi müxtəlif yaşlardadır. Yəni bunu hər birində mən edə bilirəm. Çünki küçüklükdən öyrətmişəm. Gəl bura. Bax, ye. Ye, ye, yaxşı. Baxın. Baxın, əlim ağzındadır. Bax, bax. Yaxından çək, yaxından çək, yaxından çək. Bax, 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 bax. Bax, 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 bax. Bax, bax, bax. Hətta əti yeyəndə elə bir yüngülvari əlimi bastı. Amma zədə verməyəcək şəkildə. O da normaldır. Çünki özüm əlimi ağzına saldım. Əti yeyəndə baxdı ki, barmaq düzü seçir də. Yəni zədəni az verdi.